Hər vaxtınız xeyir, əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Bugün rubl, dollar və avro qarşısında enişini sürətləndirib. Xəbərə doğru xəbər verir ki, bu, Moskva birjasında ticarətin nəticələrindən irəli gəlir. Moskva vaxtı ilə iyulun 18-də dolların məzənnəsi 1,88 rubl artaraq 71,17 rubl təşkil edib. Avro 2,48 rubl bahalaşaraq 1 avro 76,3 rubla satılıb. Çin yuanı 1 qəpik bahalaşıb və hazırda 10,8 rubl təşkil edir. Valyuta məzənnələrinin dəyişməsi qlobal siyasi və iqtisadi mövqelərlə bağlıdır və həmçinin əsas enerji daşıyıcıları bazarındakı qiymətlərdən çox asılıdır.